Salam hörmətli izləyicilər. Bugünkü dərsimizin mövzusu infizorlar tipi barəsində olacaq. Infizorlar tipinin bədəni xaricdən qlafla örtülmüşdür və bunların e, sabit bədən forması var. Bura daxildir infizor tərlik. Infizor tərlik, e, demək həyat tərzi yaşayış mühiti haradır suda yaşayır. Bunların xaricdən qeyd etdik ki, qlaflı örtülmüşdür və sabit bədən forması mövcuddur və bunlar xaricdən kirpiklərlə örtülmüşdür. Və həmçinin bunlarda iki nüvə vardır. Bir böyük nüvə və və kiçik nüvə vardır. Böyük nüvə həyati fəaliyyəti təmin edir. Kiçik nüvə isə bölünmədə, yəni çoxalmada iştirak edir. Əsasən və həmçinin 2 yığılıb açılan ifrazat vakuolu vardır. Bunların biri bədənin ön hissəsində, digəri isə arxa hissədə yerləşir. Artıq infizor tərliyin şəklini görürsüz burada və həmçinin bunlarda yığılıb açılan vakuolların ulduz şəkilli olduğu da artıq şəkildə görsənir. Və həmçinin e, bunların e, qidalanması necədir? Qidalanması bunlarda kirpiklərin uzun olduğu yerdə, demək, novça şəkilli e, ağız əmələ gəlmişdir hüceyrə səviyyəsində. E, buradan da e, qida qısa udlağa daxil olur. Yəni ki, bakteriya və yaxud da ki, yosun e, kirpiklər vasitəsilə ağıza tərəf yönləndirilir və e, buradan qısa udlağa və həmçinin e, bunun sonunda e, həzm vakuolu əmələ gəlir. Həzm vakuolu da qidanı qəbul etdikdən sonra ağız tərəfdən ayrılaraq sitoplazmada hərəkət etməyə başlayır və qida bunun içərisində həzm olunur. Həzm olunmayan qida qalıqları tullantı dəliyi vasitəsilə xaric edilir. Bunlarda tənəffüs sistemi, xüsusi tənəffüs aparatı yoxdur. Tənəffüs bütün bədən səthi ilə gedir və həmçinin bunlarda e, demək, ifrazat sistemi, qeydətli yığılıb açılan ulduz şəkilli e, vakuollar vasitəsiləndir, yəni sitoplazmada əmələ gələn e, demək tullantı maye maddələr yığılıb açılan vakuollara daşıcı borlar vasitəsilə gətirilir və buradan xaricə atılır. Və bundan sonra demək bunlarda çoxalma ümumiyyətlə ə, infizorlarda, infizor tərlikdə çoxalmanın iki növü var: cinsi və qeyri-cinsi. Qeyri-cinsi əlverişli şəraitdə qeyri-cinsi çoxalır. Bunlar birinci e, kiçik növə sonra böyüklü və bölünərək e, artıq e, bölünməsini görürsüz şəkildə eninə bölünər, 2-yə bölünərək çoxalır. Yəni ki, hər 24 saatda bir əlverişli şəraitdə bir infizotərlikdən 2 e, infizotərlik əmələ gəlir. Cinsi çoxalmasında isə bunlar e, bir-birinə yaxınlaşaraq konyugasiya edirlər. Bunların e, konyugasiya nəticəsində dözümlülüyü alverişsiz şəraitdə dözümlülüyü artır. Bunlarda sistalaşma mövcuddur, yəni alverişsiz şəraitdə e, sistalaşma mövcuddur. Amöblərdə olduğu kimi e, o, yəni ki, infizor tərlik e, bu şəraitdə nə e, heç bir, yəni ki, həyat fəaliyyət göstərmir, yəni ki, qidalanmır və yenə əlverişli şərait olduqda sistem e, dağlara e, infizor tərliq həyatını davam etdirir. Bu günkü dərsimiz bu qədər. Gələn dərslərimizdə görüşənədək.